Söhbət böyük bir əxlaqsızlıqdan, Azərbaycan xalqının, milli mənəviyyatımızın ən ali dəyərlərinə tüpürməkdən belə çəkinməyən media dəllallarından gedir. Reket jurnalistikasının əlləri artıq şəhid ruhuna uzanır. O qədər murdarlaşıblar ki, vətən uğrunda şəhid olan müqəddəslərimizin adını belə bir şüretə bulaşdırırlar. Hələ bu il, aprel ayının 5-də Astibinin tanınmış əməkdaşı Vəfa Ağabalayeva belə bir status paylaşmışdı. Xüsusi telekanallardan bir neçəsi, daha dəqiqi, ikisi Şahid ailəsini çəkmək üçün onun yaxınlarından pul alır. Ailəni anlayıram. Övlad etdirib onu tanıtmaq istəyir. Bu fürsətdən istifadə etmək hansı vicdana sığar? Sizinlə eyni havanı udduğuma utanıram. O vaxt bu həyəcanlı nida ciddi qəbul edilsəydi, bəlkə də indi üzləşdiyimiz biabırçılıqlar baş verməzdi. Sosial şəbəkələrin ənənəvi ab av havasında, bunu idarə edən qara qrupun dayaz beyinlərinin istehsal etdiyi növ-növ düşük mövzuların gülhasında tema itdi. Kimsənə s yazdı, kimsənəsa pozdu, amma sosial şəbəkələrin qurama dırnaq arası ictimai rəy formalaştıran pseudo qəhrəmanların müdaxilələri sayəsində problem ictimaiyyi ehtina, ictimai məzəmmət, ictimai qınaq səviyyəsinə qalxmadı. Facebook və başqa sosial şəbəkələrin birpara istifadəçiləri son nəticədə dövləti hədəf alan uydurulmuş prioritetlər istehsal etməklə şəhidlərimizin, onların yaxınlarının, doğmalarının, əzizlərinin qan damcılarından hisslərindən sui-istifadə edən reket destəsindən diqqəti yayındırdılar. Əslında Qaraqabğ müharibəsinin qəhrəmanlarından müntəzəm istifadə edənlər olub, var və olacaq. Xüsusilə qalıb qazilərin, qalıb şəhidlərin adı arxasında kimlər isə özünə günahlayır. Məsələn, gəlin yadımıza salaq Mənim oğlum şəhid olub. Paylaşın, qoy onu da tanısınlar. Və ya məni də bəyənin. Axı mən də şəhid olmuşam məzmununda nə qədər elanla rastlaşmışıq. Təəssüf ki, vətəndaşlar dövlətin virtual təhlükəsizliyi anlayışını hələ ki tam mənasıyla qavramırlar. Onlar hələ də tam dərk edə bilmirlər ki, sosial şəbəkələrdə toplaşanların böyük bir qrupu sadəcə kiminsə, hansı maraqlarınsa özünə məxsus sindikatının üzüydür. Onlar ən müxtəlif formalarda sifariş yerinə yetirirlər. Biri guya kadınları qoruyan, amma əslində əxlaqsızlığı təbliğ edən feminist olur. Biri guya antimüharibə ovqat aşılayan, əslində isə vətən müharibəsinə əleyhinə çıxan, insanları döyüşdən soyudan və bununla da düşmənə xidmət edən dırnaqarası pasifist olur. Üçüncüsü isə sadəcə təhqir qutusu tək mövcud olan tərbiyəsizin biri. Yəni indi də anlaşılmır ki, mənim balamı paylaş, qoy hamı görsün elanlarımın arxa qatı var. Niyə oyalanların iznə düşüb müəllifin üstünə çıxmadı heç kim. Şəhidlərinin adı ətrafında dəllallıq bax o gündər başladı. Şəhid ailələrinin evinə 1 kilo yağ, 1 kilo qənd aparıb yanında da turaç kimi durub şəkil çəkdirən, sonra da bu şəkilləri internet resurslarında yayanların hərəkətləri ilə başladı dəllallıq. Şəhid qohum məqrabası isə hesab etdi ki, yəqin bu yaxşı işdir. Əvvəlcə hər şey pulsuz idi axı. Yəqin reklam kampaniyası imiş. Bir müddət sonra isə onlar zəhmət haqqı barədə də düşünməyə başladılar niye də yox, əziyyət çəkirik. Nə olsun şəhid ailəsidir. Mən də adamam, qarnım var, dişim var. Onun balası yoxdur, amma mənim balam var deyə öz vicdansızlığını haqq qazandırmağa öyrəşdilər və iş bu yerə gəlib çatdı. Mənə dedi ki, mən pul ödəməyəcəm. Mən də məhkəmədə qaldım ki, nə ödəyəcək bu məndə pulu deyəsəm bilirəm, alçağımın xətrinə. Ha, nə ilə de dedim ki, nə qədər ödəyəcəksən? Bilirəm ki 100 man pul ödəməlisən. Ha vallahi Mən də yoldaşıma söylədim, demə elə ki, oğlumuza xeyrat verim. Siz bir, birək. Yoldaşım da dedi ki, verdiysen, ben de yoldaşıma dedim, bir, Yoldaşım hmm. verdiyse, de, yoldaşıma diye de bilir ki, zəhət yerimiz olsa. Uşağa göre kim ne istəsə edirik Ben Mən de götürdüm buna 100 maat verdim. Üstelik de mənə ağır gələn bir şey oldu ki, Ben dedim ki, üstümdə pul yoxdur. Aha, 280 maat işleyen adamım. O uşağın şəhid pensiya kartından da hələ mənə pul xaç Dedim, üstümdə pul yoktu. Yani kartdan yükləyə bilərəm. Aha. Yəni ona verdiyim pul uşağın şəhid pensiyasındandır. Məə ağır gələn şey budur. Lentazın əməkdaşlarının hazırladığı reportajdan adam az qalır dəlilsin. Buyurun, bu da son. Şəhid ailəsi balasının adına görə onun şahidiyyət kartından pul çıxarır və qanarar verir. Burdan oyanası yoxdur. Media darvazasından içəri soxulmuş öz vaxtını gözləyən Troy atının qarnı sökülməli. Bura yığılaraq öz qaranlıq gecəsini güdən kəslər dərhal yaxalanmalı, qanun qarşısına çıxarılmalıdır. Bəxtimizdən media haqqında yeni qanun bu saat ictimai müzakirə mərhələsindədir. Deməli, qanun layihəsində elə müddəalar və maddələr olmalıdır ki, belə halların harda və hansı platformada baş verməsi aslı olmayaraq, uyğun cəza mexanizmlərinə uyarlaşsın. Adlara, adlandırmalara da fikir verək. Mən də bayaq yanlış dedim. Yox, onlar rəyət jurnalisti deyil. Jurnalist adının yanına "rek" sözünü qoymaq bizim peşəni murdarlamaq deməkdir. Onlar etibardan sui istifadə edən, özünü vəzifəli şəxs yerinə qələmə verən, bəzən hətta hakimiyyət nümayəndəsi adından təqdim edən adicə dələduz, adicə fırıldaqçı, adicə potensial cinayətkarlardır. Onlarla yalnız mətbuat şurası məşğul olmamalıdır. Belələri birbaşa hüquq mühafizə orqanlarının obyektləridir. Söz azadlığı Mətbuat azadlığı demokratik himadlar arxasında da, ona görə qızdırılır ki, sabah xaricdən beynəlxalq təşkilatlardan Azərbaycan üzərinə təhdid və təzyiq təşkil edilməsinə vəsilə olsunlar. Hüquq mühafizə orqanları qapısını döyəndə dərhal haray salsınlar ki, ay aman mətbuata təzyiqlər var. Ona görə də Mətbuat şurası belələrinin mətbuata, mediaya heç bir daxili olmadığıını elan etməli. Milli mənəvi dəyərlərimizi murdarlamağa qalmış bu növ canlıların qanun qarşısına çıxarılması üçün bütün mümkün addımlar atmalıdır. Sosial şəbəkələri təhdid platformasına çevirən, ayrı-ayrı şəxsləri, onların ailələrini təqiq edən internet məxluqlarına qanunla yerləri göstərilməlidir. Şəhid və qəzi ailələri isə onlarla maraqlanan şəxslərə sadə dilliklə inamamalı vəsiqətələb etməli, hansı qurumu təmsil etdiklərini öyrənməli, məramlarına tam bələd olmalı. Şübhəli davranış hiss etdikdə isə dərhal hüquq mühafizə orqanlarına müraciət etməlidir və heç bir halda para, pul ödəməməlidir. Şəhidlər və qazilər Azərbaycanı qoruyub. Azərbaycan da onların adını qorumalıdır. Qanalarını qandandır. Özü də şəhid qanından çıxaran vicdansızlar isə sadəcə qansızlardır. Qansızlar. мешахин реал тиви